Respublikaya imtiyazları ilə səs salan, fəaliyyətsizliyi ilə sənədləri zibil qabına atdıran təbib, yoxsa Azərbaycan səhiyyəsi. Vətəndaş Dünyamalıyev Aqil Rəşidoğlu bildirir ki, məcburi köçürün kimi qeydiyyatda olduğu Bakı şəhər Sabunçu rayon Pirşağı qəsəbə poliklinikasından Sabunçu xəstəxanası kimi tanınan 3 saylı şəhər klinik xəstəxanasına göndəriş alıb. Vətəndaş bildirir ki, xəstəxanaya daxil olanda görürsən ki, sənə tibbi sığortadan istifadə etmək üçün verilən göndərişin əhəmiyyəti yoxdur. Belə ki, xəstəni kabinetlərdə gəzdirməklə, lazımsız əhəmiyyəti olmayan qeydiyyatlarla yorduqdan sonra deyirlər ki, get sənətiniz qalsın burada. Mərkəzi sorğu göndərəcəyik. Nə zaman cavab gələcəksə sizi onda dəvət edəcəyik. Xəstə Dünyamalıyev qeyd edir ki, təbibin əməkdaşına bildirdim ki, mənim xəstəliyim dərhal müalicə olunmalıdır. Sizin qeyd etdiyiniz günləri gözləyə bilmərəm. Xəstə eyni zamanda onu da qeyd edir ki, təbibin əməkdaşları müayinəsi çox vəsait tutan xəstələri daha da süründürməsiliyə salırlar. Ələl xüsusu, özəl klinikalarda müayinə olunacaq xəstələri. Dünyamalıyev Aqil bu haqsızlıqları, qanun pozuntularını görüb, etiraz olaraq 3 saylı şəhər klinik xəstəxanasının həyətində çəkiliş çəkərək sosial şəbəkədə paylaşıb. Bundan sonra təbibin Sabunçu nümayəndəliyinin direktor müavini Firdovsi müəllim zəng vuraraq məsələ ilə maraqlanıb və bildirib ki, sosial şəbəkədən videonu sil, mən də işçini cəzalandıracağım. Vətəndaşın sosiallaşdırdığı görüntüləri təqdim edirik. Deməli, əziz Azərbaycan xalqı, gördüyünüz bu Sabunçu xəstəxanası maşinlikxana. İndi güya məni göndərişlə göndəriblər ki, get analizlərdən keç. Güya ki, dövlət təyin elədiyi tibbi sığorta işləyir. Halbuki heç bir tibbi sığortası da işləmir. Bu göndərir ora, o göndərir ora, bu göndərir ora, bezdirirlər. İnsanların canını yığıblar bu maşinlikxanada. İnsanları can boğaza yığıblar. Bu verdikləri heç bir şeydə, heç nəyə də yaramır. Sadəcə yorurlar. Adı odur ki, insanların tibbi sığortası var. Heç kimin də tibbi sığortası işləmir. Get, bugün get, səhər gəl. Hələ oradan cavab gəlməyib. Bir gün gələcək, sabah gələcək. Gördüyünüz bu kağızı da atıram bunlarımız zibil qabısına. Yəni babıdır. Allah bunların belasını versin. Versin belalarını.